İmişli rayonunda əkin sahələrinin vaxtında və keyfiyyətli suvarılması üçün 2500 metr uzunluğunda yeni suvarma kanalı çəkilib. Həmçinin 3 yeni nasos stansiya inşa edilib. Rayon üzrə hazırda 3 və 4-cü suvarma işləri aparılır. Əkin sahələrinin suvarılması üçün ümumilikdə 1177 km uzunluğunda su kanalı və 23 su nasos stansiyası var. Sahələrin suvarılması üçün Başmuğan, Qızlar, Bostəpə və digər iri su tutumlu kanallardan istifadə edilir. Hal-hazırda imişli suvarma sistemləri arasında əkilmiş pambıqlar 2-ci vegetasiya suvarma dövrü yekunlaşıb. Hal-hazırda 3-cü, 4-cü yerləri suvarma fəaliyyət göstərir. İmişli suvarma sistemləri idarəsi bu illəri Respublikada suyu qıtlığına baxmayaraq, yəni biz işimizi günün tələblərinə uyğun qurub, yəni bütün kollektivlə güclərimizi səmərbəy edib bu çətinliklərin öhdəsindən layiqincə gəldi. Aparılan işlər sayəsində sakinlər də əkin sahələrini vaxtında suvara bildiyini deyirlər. Rayonun Ucqar kəndində pambıq bitkisi becərən Elçin Quliyev deyir ki, əkdiyi 15 hektar pambıq sahəsini 3 dəfə suvarıb. Hazırda 4-cü suvarma işinə hazırlaşan fermer sahədən bol məhsul gözləyir. 15 hektar pambıq əkmişik və məndən başqa da fermerlər pambıq əkib, 3-cü suyu vurmuşuq, 4-cü suyu gözləyirik. Çox keyfiyyətli, yəni su qıtlığı çəkməmişik, ona görə ki, su idarəsinin köməkliyi ilə həmin su motorları var, su motorunun istifadəsindən su qıtlığı olmağına baxmayaraq ölkəmizdə, amma bizdə Ucqar kənd olduğumuz axırıncı kəndiyik də, İmişinin axırıncı kəndi olmağına baxmayaraq su qıtlığı çəkməmişik. Fermer İlham Səfərov isə deyir ki, böyük bazarlanan sahə üçün yeni çəkilən su kanalı sahələrdə canlanma yaradıb. Belə ki, çəkilən suvarma sistemi beton kanal olduğu üçün su sahələrə itkisiz olaraq gəlib çatır. Bunun sayəsində sahələrə vaxtında olmaq şərti ilə 3 dəfə su vurulub. Yeni çəkilmiş, böyük bazarlanan yeni bu kanalın hesabınadır bu. Burada vaxtıyla burada pambıq təsadüf bir adam o suya yaxın yerlərdə gəldi. İndi Gəşköy burada parçada 70-80 hektar sahə var, şor kanalının o gündə də var. Rayon ərazisində suvarma kanallarının lildən təmizlənməsi üçün 22 texnika da cəlb edilib. 350 kilometrdən çox suvarma kanalında da təmizli işlər aparılıb. 94 qurğuda təmir və yenilənmə işləri həyata keçirilib.